Əlliyin müəyyən edilməz sistemində yeni meyarların tətbiqi ilə əlaqədar Nazirlər Kabineti yeni qərarla əlliyin qiymətləndirilməsi qaydasında bir sıra dəyişikliklər edib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən bildirilib ki, qaydada aşağıdakı dəyişikliklər edilib. Belə ki, dəyişikliklərə əsasən qaydada əlillik dərəcəsi və ya sağlamlıq imkanları məhdud 18 yaşındakı uşaq sözləri orqanizmin funksiyalarının pozulması faizi sözləri ilə əvəzlənib. Orqanizmin funksiyaları 30%-dən artıq pozulduqda 31-60%-dək, 61-80%-dək və 81-100%-dək qiymətləndirilərək əlillik müəyyən edilir. Faiz göstəriciləri üzrə qiymətləndirmə 5% aralığı ilə aparılır. Orqanizmin funksiyalarının pozulmasının əlilliyi müəyyən edilməsinə əsas verən bir neçə hal olduqda, hər bir hal üzrə funksiyaların pozulma faizi müəyyən olunur, faiz göstəriciləri eyni olduqda yekun göstərici 10%, fərqli olduqda ən yüksək olan göstərici 10% artırılmaqla, ümumilikdə 100%-dən çox olmamaqla müəyyən edilir. Əlilliyin müəyyən edilməsinə əsas verən bir neçə hal üzrə orqanizmin funksiyalarının pozulmasının fərqli faizləri müəyyənləşdirildiyi hallarda, daha üstün sosial müdafiə təminatları nəzərdə tutulan əlillik səbəbi və orqanizmin funksiyalarının pozulmasının ən yüksək faizi müəyyən edilir. Müddət göstərməklə müəyyən olmuş orqanizmin funksiyalarının pozulması 31-60% aralığında ardıcıl olaraq 15 il, 61-80% aralığında ardıcıl olaraq 10 il, 81-100% aralığında ardıcıl olaraq 4 il müddətində müəyyən olunduğu halda, eləcə də fərqli faiz aralıqları üzrə bu qayda nəzərə alınmaqla 15 il əlillik müddəti olduqda növbəti dəfə əlillik müddətsiz müəyyən edilir. Yeni meyarlar qüvvəyə mindiyi tarixədək əlilliyi müəyyən edilmiş şəxslərin əlillik müddətləri 1, 2 və 3-cü dərəcə üzrə müvafiq olaraq 81-100%, 61-80% və 31-60% kimi bu qaydada qeyd edilmiş müddətlərə daxil edilir. Qaydada edilmiş dəyişikliklər 2022-ci il iyulun 1-nədək birindən qüvvəyə minəcək.